Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində mərkəzə yaxın Yaşıl Aptek tərəfdə dəyərli dostlar sizin üçün 2 sot yarımda 4 otaqlı tam hazır qaz sayğacımız, işıq sayğacımız, suyumuzun sayğacına kimi var dostlar. Evimiz 4 otaqlı evdir. Kombisinə kimi qoyulubdur. Dəyərli dostlar, evimizin bu qabaq ön hissəsidir. İşıqlı evdir. Həyətdə də maşın rahatçılıqla girilir. Evimizin rahatçılıqla sağına, soluna, arxasına keçmək olur. Künsüllü evdir. Dostlar, burada evimizin digər yan hissəsidir. Yəni sağ solu qəşəng genişdir. Burada bizim suyumuzun sayğacıdır, dəyərli dostlar. Keçən evlə də sizi tanış edeyim. Kombimiz buradadır. Gördüyünüz kimi şkafına kimi yığılıbdır. Evimiz tam təmirlidir. Koridor proyektidir. Girişdə belə bir koridorumuz. İsti pol qalıb dostlar. Gördüyünüz kimi. Sağ tərəfdə bizim mətbəximizdir qəşəng. Genişdir. Şəbəkə pəncərəsi də var. İstipolun sistemi də buraya yığılıb dəyərli dostlar. Mətbəx də istipoldur. Burada bizim qonaq otağımızdır. Qonaq otağımız da genişdir, radiator qoyulubdur. Televizor kabini kimi hər bir şey yerindədir. İşıqlı evdir, hündür yerdədir. Buradan günəşli görünür dostlar. Burada bir yataq otağımız. Bu bizim ikinci yataq otağımızdır. Bu bizim üçüncü yataq otağımız. Və keçək evin sanitar və sanuzelini tanış edeyim. Bu da bizim sanitar və sanuzelimizdir. Aksesuarlar hər bir şey yerindədir, modelləri də yerindədir. Dəyərli dostlar, evimizin qiyməti 83 min manat. Qiymət yeni başağı, təcili satılır. Çox gözəl təklifdir. Bu hissədə sizə günəşini də göstərim dostlar. Yəni günəşli görünür burada. 83 min qiymətə dostlar. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanı satanı da xeyir versin. Bu ev sizin ola bilər dostlar. Sağ olun, var olun.